Makedonya'da ne baş verir? These people are here because they want. Buraya yığılan insanlar başnazirin istifasını istiyor. Zayn. Bu ülkedeki itiraz aksiyonlarını kim niye destekliyor? 17 May tarixində paytaxt Skopyada büyük bir etiraz aksiyası keçirildi və həmin tarixdən sonra isə Nazirlər Kabinetinin qarşısında bu küçədə aksiyacıların düşərgəsi salındı. Bu ölkə indi Rusiyanın yeni qaz xəttinə razılıq verdiyinə görə cəzalandırılır. Rusiya bu gotova investisiya. Əgər bizim qaz xəttində əməkdaşlığımız alınarsa, digər sahələrə də investisiya yatırılacaq. Qərb buranı qarışdırmaq, inqilab etmək istəyir. Avropa İttifaqına üzv ola bilməsi üçün Makedoniyanın adını dəyişdirməsini hansı ölkə niyə istəyir? Božja zemlja si, Makedonijo. Božji deca raja ova, tvo makedonsko, mi te čuvat. Svojte junaci, štom se duga ne se plaši, po tebi oblaci. Dajem sila, majko mila, Makedonijo. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sərhəddən kənarda xoş gördük sizləri. Makedoniya müstəqilliyini qazandığı 1991-ci ildən sonra tarixinin ən böyük siyasi böhranlarından birini yaşayır. Keçən il keçirilən parlament seçkilərinin nəticələrini tanımayan müxalifət partiyaları paytaxt Skopyadakı Nazirlər Kabinetinin qarşısında bir neçə həftədir oturaq aksiya başladı. Müxalifət baş nazirin istifasını tələb edir. Bu ölkədə baş verənləri xaricdə hərə bir cür qiymətləndirir. Bəzilərinə görə Qərb Makedoniyada rəngli inqilab etmək istəyir. Görəsən, Makedoniyada baş verənlər sifarişdimi, yoxsa xalqın haqlı narazılığı? Bu ölkə dünyanın super gücləri üçün niyə bu qədər vacibdir? Makedoniya paytaxtı Skopje küçələri artıq bir neçə həftədir ki, istifa şüarları ilə çalxılanır. Yüzlərlə Makedoniyalı əllərində bayraqlar və plakatlarla Nazirlər Kabinetinin qarşısına tərəf yürüyüş edir. Bu ölkədə insanları ən çox narahat edən rəsmi rəqəmlərə görə olan 27% işsizlik və digər sosial problemlərdir. These people are here because they want our Prime Minister Nikola Gruevski. Buradakı insanlar başnazir Nikola Gruevski'nin istifasını istəyirlər. Keçən il parlament seçkiləri keçirildi. Çoxlu negativ hallar baş verdi. Biz saxta seçkiləri tanımadıq. Burada bütün etnik qrupları görə bilərsiniz. No anymore. Yox, heç vaxt. Hökumətin problemlərinin həllinə nail olacağına inanmırıq. Gənc insanlar ölkəni tərk edirlər. Uşaqlarımıza görə narahatıq. Onlar daha yaxşı həyata görə evlərini tərk edirlər. Təhsil, səhiyyə məsələləri öz həllini tapmalıdır. Gördüyünüz bu bina Makedoniya baş nazirinin fəaliyyət göstərdiyi əsas inzibati bina sayılır. Bina ilə bu küçə arasındakı məsafə isə o qədər də böyük sayılmır. 17 may tarixində paytaxt Skopyada böyük bir etiraz aksiyası keçirildi və həmin tarixdən sonra isə Nazirlər Kabinetinin qarşısında bu küçədə aksiyacıların düşərgəsi salındı. Ölkənin müxtəlif yerlərindən gəlmiş yüzlərlə Makedoniyalı sosial həyatın, iqtisadi maliyyə vəziyyətinin daha da yaxşılaşdırılmasını istəyir və burada yenə müxtəlif bölgələrdən gəlmiş insanlar öz düşərgələrini, çadırlarını qurubdular və burada yenə seminarlar keçirilir. İş tapmaq istəyənlərə müxtəlif qeyri hökumət təşkilatları tərəfindən seminarlar keçirilir, tövsiyələr verilir. Sosialno predpriemništvo. Biz cəmiyyətdə işsizlik faizini azaltmaq istəyirik. İş tapa bilməyənlərə tövsiyələr, məsləhətlər veririk. Digər işimiz isə seksual həyatla bağlı məsləhətlərdir. Bəzi cinsi xəstəliklərin daşıyıcıları ilə cəmiyyətin digər fərdlərinin birgə yaşamasına çalışırıq. Heç kim kimisə təcrid etməsin. İnsanların 30%-dən çoxu işsizdir. Gənclərin 40% isə xaricə getmək, orada yaşamaq istəyir. 3 gündür ki, buradayam. Biz iqtidardan razı deyilik. Demokratik dəyərlər qorunmur. Diktatura şəraitində yaşayırıq. Maaşımız ayın sonuna kimi görmür.
pulumuz satmır, təhsil şərtləri pisləşib. Təhsilli gənclər xarici ölkələrə üz tutur. Hər evdə bir nəfər işləyirsə, bu normal qəbul edilir. İki nəfər işləyirsə, dövlət buna qarşı çıxır. Bu sosial problemlər həll edilməlidir. Yerli ekspertlərə görə bugün Makedoniyanın iki əsas problemi var. Birincisi, Kumanova bölgəsində baş verən silahlı münaqişə, digəri isə siyasi problem. Bu ölkədə müxalifətlə iqtidar anlaşa bilmir. Əslində, siyasi böhran 2014-cü ilin aprelində keçirilən parlament seçkilərindən sonra başladı. Əsas müxalifət partiyası Sosial Demokratlar Birliyi 123 yerlik yeni parlamentdə təmsil olunmaq istəmədi. Biliyorsunuz bize 19.00 civarında seçim sandıkları kapanır. 19.05 geçe ana muhalefet lideri basın konferansı düzenledi ve bu seçim neticelerini kabul etmedi. 5 dakika sonra hala oylar sayılmadan bile ve hatta yeni seçilen milletvekillerimiz diyor istifasını sunacak ve biz bu parlamentoya iştirak etmeyiz, parlamento toplantılarına katılmayız. Like in every country, for somebody is good, for somebody. Hər ölkədə kimsə yaxşıdır, kimsə pis. Varlılar yaxşı yaşayır, kasıblar isə pis. Siyasi partiyaların hamısı indi güc sahibi olmaq istəyir. Müxalifət iqtidara gələrsə, sosial problemləri həll etməsi çox çətin olacaq. Hər ölkədə həll yolu isə parlamentdə axtarılır. Parlamentdə müxalifətin neçə millətvəkili var idi? En son seçimlerde 34 milletvekili çıkarttık. Yani öncesi 42 milletvekili, 43 milletvekiliydi. 43'üydü, indi 30, 34. Parlamentte bu mübarizə devam etseydi, yani parlamente gelseydi daha yaxşı bir həll yolu tapılmazdı mı? Şimdi biz geçmişte parlamento çerçevesinde, demokrasi çerçevesinde bütün bu yapılanları için mücadele ettik. Fakat parlamentoda muhalefetin sesi hiç dinlenilmediği için, muhalefeti bir kukla olarak iktidar gördükleri için bizim de artık başka bir alternatifimiz yok. Bütçe görüşmelerinde muhalefet milletvekillerinin fiziki güç ile polisler tarafından genel kuruldan atılmasını başka hangi ülkede görmüşsünüzdür? Bu sadece Makedonya'da oldu. Yani parlamento tamamıyla bir demokratik parlamentodan bahsetmek doğru değil. Parlamentoda da çoğunluğu oluşturan muhalefeti hiç dinlemiyor. Birçok yasa hiçbir muhalefetten görüş almadan da geçmiştir. Artık bizim farklı bir alternatifimiz yok. Parlamentoda çözüleceğini düşünmedik. Müxalifətin bu yanaşması hükümet kurmağa mani olmadı. İktidardaki Vmerio DPMN partiyası Albanlarla koalisiya qurdu. Aslında Makedonya'da 61 milletvekilinin ses vermesiyle yeni hükümet kurmak mümkündü ve bu yeter sayıda onlarda var idi. Makedonya hükümeti son 9 ilde çoxlu işler görüb. Bu müddət ərzində hakim partiya qələbə qazanıb. İnsanlar hakimiyyəti dəstəkləyir. İşsizlik 37'den 26% düşüb. Qərb dünyası Makedonya'da qulların olmasını istəyir. Biz isə buna imkan verməyəcəyik. No real conditions to be country in crisis. Biz real böhran vəziyyətində deyilik. Makedoniyanın dövlət siyasəti sülhpərvərdir. Çox konfidensialıdır. Bizim qonşularımızla yox, onların bizimlə problemləri var. Onlar Makedoniyanın varlığını qəbul etmək istəmirlər. Müxalifət isə bizdə seçkilərin nəticələrinə inanmır. Müxalifətlə iqtidar arasında 200 min səs fərqi var. Xarici qüvvələr, Vaşinqton və Brüssel bu böhranı böyüdürlər. Onlar həmişə Alban azlığından istifadə edirlər. Müxalifət seçkilər olmadan hökumətə gəlmək istəyir. Onların heç bir siyasi proqramı yoxdur. Deyirlər ki, biz öz proqramımızı seçkilərdən sonra yazacağıq. Too many foreign countries. Sonuncu seçkilərdə müxalifət 250 min iqtidar partiyası isə 500 min səs qazandı. Səs vermədə insanların barmağına mürəkkəb vurulur. Buna görə də bir nəfərin başqa yerdə səs verməsi imkansızdır. Hər iki tərəf buna nəzarət edir. Bizə kötü bir alışkanlık oluşdu 91'den bu yana. Nə zaman biz başımız sıxışsa, sürekli yurt dışından birilerinin bizə bir talimat verməsini bekliyoruz. İşin kötüsü bu aslında. Bize kalsa, hani bizi bıraksalar biz bize, sorunlarımızı çok daha rahat çözeceğiz. Ama hemen bakıyorsunuz, büyük güçler müdahale oluyorlar. Hemen daha biz gazeteciler bile bir olayı öğrenmeden bakıyorsunuz ki Amerika Birleşik Büyükelçiliği, Avrupa Birliği Büyükelçiliği, son dönemde Rusya'da hemen bildirilerle çıkıyorlar. İşte şunu şöyle yapmayın, bunu böyle yapın diye bize şey veriyorlar. Tamam, biz bu dostlarımızla birlikte yaşamayı istiyoruz. Bunlar
büyük güçler. İlla ki bunlarla iyi ortaklıklar, işbirlikleri geliştireceğiz ama biraz da bizi kendimize bıraksalar, bizim siyasilerimiz kendi başlarına halkın talepleri doğrultusunda çözümler üretebilse aslında bu sorunlar çok daha çabuk çözülebilecek boyutta. Çünkü bazen öyle bildiriler, öyle açıklamalar duyuyoruz ki uluslararası büyük güçlerin temsilcilerinden biz bile hayret ediyoruz. Allah Allah diyoruz, böyle bir sorun yok ki Makedonya'da. Bunlar niye bu tür açıklamalar yapıyorlar acaba? Şüpheye düşüyoruz bazen. Hükümet bir ildən çoxdur ki fəaliyyətdə olsa da müxalifət son aylar daha da aktivləşdi. Hər şey 4-5 ay bundan əvvəl müxalifət lideri Zoran Zayevin əlinə 30-dan çox gizli səs yazılarının keçməsi ilə başladı. Bu danışıqlarda nazirlərin həm rəsmi, həm də qeyri-rəsmi apardıqları söhbətlər var. Müxalifətə görə bu audio səs yazılarını hökumətdəki mənbələr verib. Lakin iqtidar isə iddia edir ki, xaricdəki kəşfiyyat orqanları köməklik göstərib və montajdır. Məqsəd də ölkədəki sabitliyi və nizam-intizamı pozmaqdır. Yanvar ayında başnazir 4 dəfə müxalifət lideri ilə görüşdüyünü etiraf edib və özünün təhdid edildiyini açıqlayıb. Əgər erkən seçkilərə gedilməsə, bu səs yazılarının açıqlanacağı bildirilib. Başnazir bu vəziyyət qarşısında geri addım atmayıb və hüquq mühafizə orqanlarına müraciət edib. Başbakanın deyişinə görə dinləmələr dıştan olmuş, dış istihbaratla işbirliği yapıp, dış istihbaratlarla, hangi ülkenin istihbaratını anmıyor bu doğrultuda YouTube'da bir video görüntüsü var. Bir görüşmede, başbakanlaki bir görüşmede, başbakanın sorduğunda sen bu bilgilerden nereden bu bilgilere ulaştın? Senin elinde nasıl geldi bu bilgiler? Bu telefon dinlemeleri, o dedi benim bir dış istihbaratı bana bunları verdi. Bu video görüntülü söylüyor. Ana muhalefet lideri böyle cevap veriyor başbakana. We will stay here until Gruevski, our prime minister of the country, will give resignation. Başnazir istifa verənə qədər meydanlardayıq. Yerinə ölkənin insanların xeyrinə yeni hökumət gəlməlidir. Etnik qrupların birliyi qorunmalı, ölkədə stabillik təmin edilməli, sosial bərabərlik bərpa edilməlidir. 92% insanlarımız kasıbdır. Əhalinin 2-3% isə çox zəngindir. 2-3% isə orta təbəqəni təmsil edir. Biz solçularıq, sosial demokratlarıq. Mən baş nazirinin istifasını istəyirəm. 12 gündür ki buradayam. Başqa hökumət gələnə kimi buradayıq. Müxalifət 32 səs yazısını açıqladı. Onların çoxu kirli işlərlə məşğul olublar. Biz Avropa İttifaqını istəyirik. Avropanın bir hissəsi olmaq arzusundayıq. Gənclər üçün işsizlik problemi ciddi məsələdir. Universitetlərdən sonra gənclər iş tapa bilmir. Orta aylıq maaş 200 avrodur. Bu da 1-2 həftəyə kifayət edir. Çoxsuna valideynləri kömək edir. Не могло произойти без помощи американцев, потому что bu amerikalıların köməyi olmadan baş tuta bilməzdi. Skopyada Birləşmiş Ştatların böyük kəşfiyyat mərkəzi səfirliyin binasında fəaliyyət göstərir. Bu böyük binadır. Digər ölkələrlə müqayisədə çox böyükdür. Onlar bu siyasətlərini davam etdirəcəklər və baş nazirin partiyasını dağıtmağa çalışacaqlar. Kiyevdə olduğu kimi öz tərəfdarlarını gətirəcəklər. Makedoniyanın paytaxtını gəzərkən fərqli düşərgələrə mənsub insanları yerləri görmək mümkündür. Bir tərəfdə müxalifət nümayəndələri, digər tərəfdə isə iqtidar tərəfdarları toplaşıblar. Hal-hazırda dayandığımız yer Makedoniya parlamentinin qarşısındakı bir park meydandır. Yenə burada da ölkənin müxtəlif yerlərindən gəlmiş onlarla insan, yüzlərlə insan toplaşıblar və 24 saat burada qalırlar və müxtəlif plakatlarla, şüarlarla mövcud hökumətə dəstəklərini ifadə edirlər. They support government and they keep the democracy. Onlar hökuməti və demokratiyanı dəstəkləyirlər. Heç kim bizim demokratiyanı dağıda bilməz. Müxalifətin fikirləri obyektiv olsaydı, həll yolunda istifadə edilə bilərdi. Mən şəxsən ən ucuz qaz hardadırsa, o ölkəni müdafiə edirəm. Bizi əsas maraqlandıran da budur. Every year in Macedonia. Mən hər il Makedoniyaya gəlirəm. Özüm Avstraliyada yaşayıram. Bizim milli hökumətimiz var. Baxın, görün onlar nələr ediblər. Əvvəllər bütün fabrikləri, zavodları bağlamışdılar. İndi bunlar açılıb. From so-called Sorosoid. Son aylar isə George Soros'un dəstəklədiyi bir xeyli GHT-lər burada aktiv fəaliyyət göstərir. Nəticə olmayanda isə onlar terror yoluna əl atırlar. Kosovadan gələn terrorçular burada təxribat törətmək istədi.
Bu səs yazıları açıqlanandan sonra Maliyyə, Daxili İşlər Nazirləri və Kəşfiyyat Xidmətinin rəhbəri istifa verdi. Lakin ölkədəki etirazlar səngimədi. Müxalifət səs yazılarını bu ilin fevral ayından yaymağa başladı. Artıq iyun ayının əvvəlinə gəlib çatmışıq. Bu qədər vaxt keçməsinə baxmayaraq, hələ də deyilmir ki, bu yazılar saxtadır yoxsa orijinal. Müvafiq qurumlar susur. Baş nazir demişdi ki, bu xarici xidmət orqanlarının təxribatıdır. Amma nəyə görə belə ediblər? Bunun şərhini vermədilər. Bunun cavabını hələ tapmamışıq. Bunu kim edib? Çünki bu nəhəng bir əməliyyatdır. Daxili İşlər Nazirliyi deyir ki, biz bu qədər 20 mindən çox şəxsə aid səs yazı yazmaq üçün texniki imkana sahib deyilik. Problemi həll etmək üçün möcüzə axtarmağa ehtiyac yoxdur. Problemlər uzun illərdə bir-birinin üstünə yığılıb. Əsas məsələ odur ki, qanunun aliyyinə əməl etmək lazımdır. İnvestorlar özlərini hüquqi zəmində istələsinlər. Makedoniyanın qanunvericiliyi Avropa ölkələrindəki kimi eynidir. Lakin indiki hökumət bu qanunlara hörmət etmir. Bizə elə bir hakimiyyət lazımdır ki, Makedoniya qanunlarına hörmətlə yanaşsın. Fərqi yoxdur, hakimiyyətə hansı siyasi partiya gələcək. Qanunlara hörmət investorlar üçün etimad mühiti yaradacaq və sosial-iqtisadi problemlər də öz həllini tapacaq. Müxalifət bu səs yazılarını, audio yazıları haradan aldı, kimdən aldı, necə aldı? Müxalifət cəbhəsinin daha birinci basın toplantısında Makedoniya Cumhuriyeti'nin başbakanı ve istihbarat şefinin bilgisi dahilinde yapıldığını, bütün bu ses kayıtlarının başbakanın bilgisi dahilinde, istihbarat şefinin bilgisi dahilinde gerçekleştirildi ve 20 binin üzerinde vatandaş dinlenilmiş. Ve bunlar tamamıyla İçişleri Bakanlığı'nda çalışan personellerin gönderdiği bir ses kayıtlarıdır. So they are making a so-called color revolution. Onlar rəngli inqilab istəyirlər. Şimali Afrika, Suriya, Ukrayna, Venezuela və Braziliyadakı kimi. Bu rəngli inqilablar baş tutmayacaq. Skopya, Kiyev olmayacaq. Bizim vəziyyətimiz digər ölkələrdən ciddi fərqlənir. Ölkə daxilində bu müzakirələr davam edərkən Kumanovada may ayında böyük bir terror hadisəsinin qarşısı alındı. Hələ bir neçə ay bundan əvvəl Makedoniya Daxili İşlər Nazirliyinə əhəmiyyətli kəşfiyyat məlumatları daxil olmuşdu. Həmin məlumatlarda qeyd olunurdu ki, ölkənin Kumanova bölgəsinə silahlı şəxslər, qruplar daxil olur. Bütün bu məlumatlar burada ölkənin Daxili İşlər Nazirliyində qiymətləndirildi və polis əməliyyatına qərar verildi. Tarixlər 9 may 2015-ci ili göstərəndə səhər saatlarında polis qüvvələri artıq əməliyyata başlamışdılar. Kumanova şəhəri paytaxt Skopyadan təxminən 30-35 km uzaqlıqdadır və Serbiya ilə Kosova arasındakı bir sərhəd bölgəsində yerləşən yaşayış məntəqəsidir. Əməliyyatlar təxminən 28-29 saat davam etdi. Nəticələr isə hər iki tərəf üçün olduqca ağır itkilərlə nəticələnmişdi. Terrorçu qruplar ölkədəki siyasi vəziyyətin qarşılıqlığından istifadə etmək istədi. 6-7 may tarixlərində Kumanovaya daxil olublar. Onlar silahlı idi, bəzi sivil vətəndaşları girov götürmüşdülər. Növbəti addımları sivil insanları və dövlət qurumlarına hədəf almaq idi. Onlar haqqında operativ məlumat toplanandan sonra əməliyyata qərar verildi. 30-40 nəfərlik qrupu neytrallaşdırmaq və zərərsizləşdirmək üçün əməliyyat planı hazırlandı və nəticədə 8 polis 10 terrorçu dünyasını dəyişdi. 37 polis yaralandı. Onların planları baş tutmadı. Əksəriyyəti məhv edildi, sağ qalanları da həbs edildi. Əməliyyat 9 mayda başladı, 28 saat davam etdi. Onların hamısı xarici ölkələrdən gəlməyib. Bu bir qədər inandırıcı görsənmir. Çünki gələn qrup ərazi haqqında məlumatlı idi. Bunlar əvvəlcədən Kumanovaya daxil olub və yerləşiblər. Sonra isə hücuma keçiblər. Onlara görə həmin ərazi neytral zona sayılırdı. Əsas sual doğuran məqam odur ki, bu neytral qrupun arxasında kim dayanıb? Makedoniyaya qarşı bir təxribat idi. Bu məhkəmə prosesi müddətində aydın olacaq. Çox yaxında bu barədə hər kəs biləcək. Sizə detallı məlumat verə bilmərəm, çünki hələ istintaq davam edir. Onlar etiraf edəcəklər ki, bu sifarişi kim verib? Bu ənənəvi cinayətkar qrup deyil, bu konkret terrorçu qrupdur. Bəzi üzvlərinin heç kriminal keçmişi yoxdur. Bəziləri öz ölkələrində dövlət qurumlarında işləyiblər.
Onlar Albaniyada, Yugoslaviyada, Çində istehsal edilən avtomatik silahlardan, Kalaşnikovlardan istifadə ediblər. 5-6 snayper silahı ələ keçirilib. Yugoslaviya istehsalı olan bir pulemyot, bir qumbarata müsadir edilib. İstintaqın nəticəsi göstərəcək ki, onlar bu silahları hardan alıblar. Bu əməliyyatlarla risklər azalmayıb. Yeni hücumlar ola bilər. Ona görə də qabaqlayıcı tədbirlər görməliyik. Kumanovada baş verənlər etnik dinlər arası qarşıdurma deyil. Bu Makedoniya ilə Albaniya arasında olan qarşıdurma da deyil. Bu müsəlman xristiyan məsələsi də deyil. Bu sadəcə polislə terrorçu qruplar arasında bir qarşıdurmadır. Hadisənin baş verdiyi bölgədə Albanların hüquqlarını müdafiə edən UÇK, Kosova Xalq Azadlıq Təşkilatı xüsusi nüfuza sahibdir. Polislə atışma zamanı ölən şəxslərin əksəriyyəti də Kosovalı Albanlardır. Makedonlar pravoslavdır və əhalinin 60-65%-ni təşkil edir. Ruslar kimi onlar da Kiril əlifbasından istifadə edir. Bu coğrafiyada yaşayan Albanların isə demək olar ki, 90%-i müsəlmandır. Ən son 2001-ci ildə bu bölgədə Albanlar silahlı mübarizəyə başlamışdı. Onlar daha çox azadlıq və silahiyyət istəyirdi və bu istəklərinə də çox qısa bir vaxtda, demək olar ki, bir il ərzində nail oldular. İndi Albanların sıx məskunlaşdığı ərazilərdə rəsmi dil Alban dili sayılır. Bu ölkədə, Makedoniyada qəbul edilən qaydalara görə milli azlıqlar yaşadıkları bölgədə 20%-dən çoxdursa, onların dili rəsmi dil statusu daşıyır. Dövlət idarələrində işə qəbulda belə etnik qruplar nəzərə alınır. Bəzi ekspertlərə görə Qərb bu bölgədə Rusiyanın yenidən güclənməsini istəmir. Bir vaxtlar Rusların güclü olduğu Kosovada indi ABŞ-ın keçmiş prezidentlərindən Bill Clintonun paytaxt Priştinada heykəli qoyulub. Kosovadakı ABŞ sevgisi bir çoxları tərəfindən açıq-aydın formada etiraf edilir. Albaniya rəhbərliyinin Böyük Albaniya konsepsiyası əsasında Alban dövlətinin yaradılması haqqında bəyanatları narahatlıq doğurur. Bu ATƏT-in əsas prinsiplərinə və ötən illərdə Balkanlardakı böhranın tənzimlənməsinə dair əldə olunmuş razılıqlara ziddir. Bununla yanaşı İslam dövləti də artıq bu regionda fəallıq göstərməyə başlayıb. Onlar bu regionda gəncləri yoldan çıxararaq yaxın şərqdə və şimali Afrikada terrorçu fəaliyyətlərə cəlb etməyə çalışırlar. Əminəm ki, Brüsseldə bu regionda əslində nələrin baş verdiyini yaxşı başa düşürlər. Lakin utanırlar bu barədə danışmağa. Ona görə ki, yəqin onlar öz səylərinin effektsizliyinə haqq qazandırmağa cəhd edirlər. Anayasal olaraq sadəcə 7 tane etnik qrup var. Anayasada ismi geçiyor. Bir de onun dışında çok daha fazla etnik qrup var ve bu etnik qrupları birbiriyle sürekli sıkıntılar yaşıyorlar. Çünkü istihdam konusu gelince işte maalesef etnik bazda biz bölündüğümüz için siyaseti de etnik bazda yaptığımız için sürekli ekonomik sorunları bize siyasi bir yansıması oluyor. Ekonomik sorunları çözemediğimiz zaman bu sefer kavgayı kendi içimize dönüştürüyoruz. Var olan ekonomik imkanlarından faydalanmak için kavgaya tutuşuyoruz bu sefer. İşte Makedonlar mı daha çok faydalanacak, Arnavutlar mı daha çok faydalanacak gibi. Maalesef Yugoslavya dağıldıktan sonra tam anlamıyla bütün fabrikalarımız kapandı hepsi. Özelleştirildi falan filan, işte biliyorsunuz Yugoslavya büyük bir coğrafyaydı. Fabrikamız mesela Makedonya'da ise bunun ham maddesi Slovenya'dan, Sırbistan'dan geliyordu. Şimdi bölününce Yugoslavya, Makedonya ayrı bir cumhuriyet, Slovenya ayrı bir cumhuriyet olunca oradaki ham madde çok pahalı gelmeye başladı ya da gelmemeye başladı. Bizim fabrikalar mahvoldu, bitti. Çalışamaz hale geldi. Şimdi yabancı yatırımcı da gelmiyor çünkü istikrar yok. Sürekli hani bir tedirginlik var Balkanlarda. Makedonya acaba bölünür mü? İşte iç savaş çıkar mı? Komşularıyla arası düzelir mi diye dış yatırımcı da gelmiyor. Rusya tarafı hesap edir ki Makedonya'da son aylar baş verenler hariçte planlaştırılan xüsusi senaridir. Çünkü bütün bunlar Makedonya'nın Rusya karşı sanksiyalarda iştirak etmemesi ve Rusya gazının Türkiye üzerinden nəqlini nəzarda tutan Türk axınına razılıq vermesinden sonra başlayıb. Son vaxtlar bu ülkenin enerji siyaseti Avropanın da diqqət mərkəzindədir. Əvvəlki illərdəki aparılan səhv siyaset nəticəsində Makedonya'da sadə vətəndaşlar evlərində mavi yanacaqdan istifadə edə bilmirlər. Bulgaristan üzərindən gələn bu ölkəyə Rus qazı isə sadəcə sənaye mərkəzlərində, müəssislərində istifadə edilir. Son illər Makedoniya tərəfinin son aylar açıqladığı məlumatlarda bildirilir ki, bu ölkə istər Rusiyadan istərsə də Azərbaycandan gələcək yeni qaz xəttinin Makedoniyadan keçməsində birbaşa maraqlıdırlar. Lakin son illər Avropada başlayan enerji-qaz müharibəsi bugün də bütün sürəti ilə davam edir. Makedoniyadakı hadisələr kobudcasına xaricdən idarə olunur. Hökumət qabiliyyətsizlikdə, əhali qarşısında öhdəliklərini yerinə yetirməməkdə günahlandırılmağa cəhd edilir.
Bütün bunların kökündə Makedoniya hökumətinin Rusiyaya qarşı sanksiyalara qoşulmaqdan imtina etməsi dayanır. Bundan başqa hökumətin vaxtilə cənub axınını dəstəkləməsi, indi isə Rusiya enerji daşıyıcılarının Avropaya nəqlini həyata keçirəcək digər variantlar, o cümlədən Türk axını layihəsi çərçivəsində əməkdaşlıq etməsi arzusunda olduğunu bildirməsi Makedoniyada baş verən hadisələrin səbəbidir. Россия заинтересована в равноправном партнерстве с Her şeyden əvvəl Rusiya Balkan ölkələri ilə bərabər hüquqlu əməkdaşlıqda maraqlıdır. Makedoniya son zamanlar Türk axınının iştirakçısı olacaq ölkələrdən birinə çevrildi. Bu xətt əvvəlcə Türkiyə, sonra Yunanistan, sonra isə Makedoniyadan keçməklə digər Balkan ölkələrindən keçəcək. Bu xətt perspektivlidir. Buna görə də rəsmi Skopje buna razılıq verib. Biz daha sonra kənd təsərrüfatı və elmin müxtəlif sahələrinə də investisiya qoya, güzəştli kreditlər verə bilərik. Dəqiq rəqəmləri demək hələ tezdir. Protesti, конечно же, начались еще раньше, после выборов. В прошлом году мы видели акции. Makedoniyada itirazlar keçən il başlamışdı. Lakin Makedoniyanın Rus qaz xəttini seçəndən sonra bu itirazlar daha da alovlandı. Biz klassik rəngli inqilabların cəhdlərini görürük. Bu ölkənin Albaniya, Yunanistan, Bulqaristanla müəyyən problemləri var. Burada Birləşmiş Ştatlar və digər qərb ölkələri aktiv təmsil olunurlar və öz təzyiqlərini göstərirlər. Soros fondu müxtəlif layihələri dəstəkləyir. Qərb siyasi hakimiyyəti dəyişdirmək istəyir. Bu iqtisadi qərardır. Biz Rusiyaya qarşı sanksiyalarda iştirak etmirik. 2 milyon əhalisi olan bir ölkənin nəhəng Rusiyaya qarşı belə bir addım atması axmaqlıqdır. Bizim neftimiz, dənizimiz, okeanımız yoxdur. Ucuz enerji komponentlərimiz yoxdur. Buna görə də Türk axınının bir parçası olmaq istəyirik. Buna görə də Qərb Makedoniyaya təsir edir. Which gas the Germany used during last winter? It was Russian. Almaniya keçən il hansı ölkənin qazından istifadə elədi? Təbii ki, Rus qazından. Pulu kimi ödədilər Gazproma. Nəyə görə bir alman ailəsi evində bu qazla isinə bilir, biz yox? İndi elə bir vəziyyət yaranıb ki, bizi insan haqları, demokratiyadan bəhs edən ölkələr tənqid edir. Makedoniyada 78% insanlar evində istiliyi əldə etmək üçün elektrik enerjisi və odundan istifadə edirlər. So, Russian gas is here. 1995-ci ildən biz onsuz da Rusiya qazını alırıq. Bu, Rus qazının sadəcə 25%-ni istifadə edirik. Sual yaranır ki, niyə bizə başqa xətt lazımdır? Buna məntiqi çərçivədə yanaşmalıyıq. Transatlantik pipeline and Turkish pipeline. Why? Biz həm transatlantik, həm də Türk axınını dəstəkləyəcəyik. Yüksək keyfiyyət və aşağı qiymət gələcək. Bu bir iqtisadi seçim olacaq. Biz balaca ölkəyik. Birləşmiş Ştatlar və Rusiya kimi böyük ölkələrin maraqları bizə əhəmiyyətli deyil. Biz sülhsevər dövlətik və hər bir ölkə ilə də əməkdaşlıqda maraqlıyıq. Makedoniya eyni zamanda Trans-Adriatik təbii qaz boru xəttinə tapa qoşulmaq niyyətindədir. Şahdəniz yatağından təbii qazın Yunanistan və Albaniyadan Qərbi Avropaya nəqli nəzərdə tutulur. Boru kəmərinin gücü ildə 10 milyard kubmetr qaz təşkil edir. Lakin tələf və təklifdən asılı olaraq bu rəqəm 20 milyard kubmetrə çatdırıla bilər. Bu kəmərlə Azərbaycan qazının nəqli 2019-cu ildə başlanması planlaşdırılır. Qaz müzakirələrinin davam etdiyi bir ərəfədə rəsmi Skopje daha bir problemi həll etməyə çalışır. Makedoniya nə Avropa İttifaqına üzv ola bilir, nə də ki NATO-ya. Üzvülük yolunda əsas maniyə şərq qonşuları Yunanistandır. Bu məsələdə Afinanın isə özünə görə argumentləri var. Makedoniya bu gün də həm Avropa İttifaqına, həm də NATO-ya üzv olmaq istəyən bir ölkədir. Lakin bu üzvülük yolunda ciddi bir maniyə var. Bir çoxları üçün qəribə səslənə bilər. Yunanistan tərəfi iddia eləyir ki, və bir çox tədbirlərdə Makedoniyanı məhz bu səbəbə görə veto eləyir. Səbəb isə çox sadədir. Makedoniya öz adını dəyişməlidir. Rəsmi Afina belə hesab edir ki, əgər Makedoniya bu adla həm Avropa İttifaqına, həm də NATO-ya üzv olarsa, daha sonra Yunanistanın şimal bölgəsində Makedoniya adlanan əraziyə qarşı haqq iddia edəcək. Və bu məsələ hələ də bir neçə ildir ki, iki tərəf arasında həll edilə bilməyib. It is completely wrong. Why? Bu tamamilə səhvdir. Biz niyə öz adımızı dəyişməliyik? Atalarımız, ulu babalarımız bu adı qoyublar bizə. Biz 2 milyonluq xalqıq. Xüsusi silahlarımız, ordumuz yoxdur. Yunanlar niyə bizdən çəkinirlər? Niyə qorxurlar? Başa düşülən deyil. We are under humanitarian Biz son zamanlar Avropa İttifaqının və Amerika Birləşmiş Ştatlarının təzyiqi altındayıq. Bununla yanaşı sadəcə bir ölkə adımızı tanımaq istəmir ki, biz Avropa İttifaqı və NATO-ya üzv olaq. Yunanistan istəyir ki, biz adımızı, tariximizi, kimliyimizi dəyişək.
Situation is very difficult. Vəziyyət çox mürəkkəbdir, lakin həll yolu da mümkündür. Problem ondadır ki, çoxlu xarici ölkə buradakı işlərə qarışır. Bizim əsas problemimiz Yunanistanla bağlıdır. Məsələn, sizin qonşunuz sizə desə ki, ölkənizin adını dəyişin. Buna necə reaksiya verərdiniz? Bu absurddur. Lakin bizdən adımızı dəyişdirmək istəyirlər. Bu bizim qərar verəcəyimiz məsələdir. Digərlərinin yox. Bu ölkədə baş verənlərlə bağlı nə ABŞ, nə Rusiya, nə də ki Yunanistanın Skopyedəki səfirlikləri açıqlama vermək istəmədi. Apardığımız çoxsaylı danışıqlar nəticəsiz qaldı. Üzvülük məsələsi yubandıqca kasıbların sayı da artmağa davam edir. Ölkədə 3,7% iqtisadi böyüm olsa da insanlar iş tapıb dolana bilmir. İş tapa biləcək yaxşı mütəxəssislər isə Avropaya üst tutur. Bəzi məlumatlara görə son illər 2 milyonluq ölkədə 500 min insan ölkəni tərk edərək Avropa dövlətlərinə üst tutub. Belə şəxslərdən biri də Abdul Fetadır. 30 il əvvəl siyasi səbəblərdən tərk etdiyi ölkəsinə Yugoslaviya dağılandan sonra gəlməyə başlayıb. Ölkəsindən uzaqda keçirdiyi illərin həsrətini gitarasının simlərinə toxunaraq çıxarmağa çalışır. Buranın paranın hiçbir değeri yok. Mesela hani burada bir çalışan insanın maaşı ve bizim maaşlarımıza karşılık alırsak büyük bir fark var. Ve yazık bir resimle karşılaşıyoruz. Çünkü hak etmiyor bu insanlar bunu yaşasınlar. Mesela hani burada en yüksek maaş ne kadar olduğunu gerçekten bilmiyorum ama en alçak maaşı biliyorum 100 euro. 100 euro ne kadar yapıyor? 6000 dinar para yapıyor. 100 avroya işleyen insanlar mı var? Doğazına da işleyen var. Bir ayda? Tabii. Rabia Feta ise yazıcıdır ve bir neçe kitabın müellifidir. Hayat yoldaşı kimi o da Norveç'te yaşayır. Məsələn, Norveçdə. Sənin qonşun kimdir, bunu bilmirsən. Amma burada insanlar daha mehribandır. Sosial əlaqələr daha güclüdür. Burada mehribancılıq var. Bu mehribancılığa baxmayaraq, bir çox insanın işi yoxdur. Onlar xoşbəxt deyirlər. Hökumət bu məsələni dəyişməlidir. İqtisadiyyat eyni səviyyədə qalmamalıdır. İnkişaf etməlidir. 5,000 doctors left Bulgaria. 5000 həkim Bolqarıstanın Avropa İttifaqına üzvlüyündən sonra bu ölkəni tərk etdi. Bu sadəcə Makedoniyanın yox, bütün Şərqi Avropanın problemidir. Biz bütün yaxşı insanlarımızı itiririk. Yunanistan, Polşa, Xorvatiya da eyni vəziyyətdədir. Maaşların az olmasına görə təbii ki, insanlar ölkələrini tərk edir. Makedoniyanın əsas gəlir gətirəcəyi sahələrdən biri turizmdir. Bu potensialdan isə kifayət qədər istifadə edilmir. Məsələn, Montenegro. Bu ölkəyə Azərbaycan vətəndaşlarının vizasız səyahət edə biləcəyini demək olar ki, hər kəs bilir və gedir də. Lakin Makedoniya da Azərbaycana viza tətbiq eləmir. Yəni, bu ölkəyə giriş Azərbaycan vətəndaşları üçün sərbəstdir. Lakin bu məlumatı hər kəs bilmir. Bir sözlə, Makedoniya dünyada özünü kifayət qədər tanıtdıra bilməyib. Buna görə də ölkəyə gələn turistlərin sayı o qədər də çox deyil. Здесь становится всё больше и больше туристов, и скоро их будет очень много. Hər il turistlər daha çox gəlir. 100 mindən az gəlmir. Əsasən Ohrid bölgəsinə gəlirlər. Orda göldə çimirlər. Ən çox turistlər Hollandiya, Belçika və Rusiyadan gəlir. Əvvəllər turistlər üçün daha populyar yer idi. Ölkə kasıb olduğundan qiymətlər də aşağıdır. Bu ölkənin daha çox reklama ehtiyacı var.
ölkə ərazisi kənd təsərrüfatı üçün olduqca əlverişlidir. Nə əksən bitir, torpaqları olduqca münbitdir. Lakin məhsulların satılmasında hər bir şirkət uğur qazana bilmir. Simon Naumovski Makedoniyanın ən böyük şirkətlərindən birinə rəhbərlik edir. Uzun illərdir ki, biznes sahəsində ixtisaslaşıb. Onunla Makedoniyanın iqtisadi vəziyyətini müzakirə edirik. Makedoniyada hər şeyi yaxşı qiymətləndirmək olmaz. Lakin ümid edirəm ki, hər şey qısa vaxtda normallaşacaq. Bir neçə ay çoxlu yağışlar yağdı. Təbiətin şıltaqlığının şahidi olduq. Proqnozlar özünü doğrultmadı. İnsanlar məhsullarını satmaqdansa, onları qurtarmağın yollarını axtardı. Ölkənin siyasi həyatında baş verənlər, xüsusən Kumanovadakı hadisələr iqtisadi həyata da təsir edir. Biz siyasi problemlərin bu ilin sonuna kimi həll ediləcəyini gözləyirik. Bizim ölkəmizdə istehsal edilən məhsulun 65-70% ixrac edilir. Bizdə keyfiyyətli kənd təsərrüfatı məhsulları, metal məmulatları, tekstil nümunələri var. Avropa İttifaqı, Almanya, Fransa, Polşa bizim əsas bazarımızdır. Rusiyadan isə əsasən neft və qaz alırıq. Məsələn, Serbiyanın Rusiya ilə sərbəst ticarət müqaviləsi var, bizim isə yoxdur. Bizdə mövcud qaydalarla Rusiya ilə ticarəti genişləndirmək o qədər də asan deyil. Sərbəst ticarət müqaviləsinin imzalanması ilə bağlı bir neçə ildir ki, danışıqlar aparılır. Lakin nəticə yoxdur. Avropa standartlarında mal istehsal edirik. Məsələn, biz Azərbaycanla da əməkdaşlıqda maraqlıyıq. Xaricdən aldığımız fındığın müəyyən hissəsini sizdən sifariş verə bilərik. Bunun üçün sizin məhsullar da standartlara cavab verməlidir. Və nəhayət sevindirici xəbər 2 gün əvvəl gəldi. Ölkədə aylardır davam edən siyasi böhran Avropa İttifaqının müdaxiləsi ilə başa çatdı. 8 saatlik danışıqlardan sonra müxalifət və iqtidar növbədən kənar seçkilərin keçirilməsi barədə razılığa gəldi. Seçkilərin 2016-cı ilin aprel ayına kimi keçirilməsi nəzərdə tutulur. Makedoniyada neft yoxdur, qaz yoxdur, yəni nə petrol var, nə qaz var. Evet. Burada o süper güclər üçün maraqlı olan nədir? Çok büyük güçlerin kesiştiği, Doğu Batı kültürünün kesiştiği bölge burası. Şimdi bu uluslararası sorunları çözmeden hani hangi coğrafyanın nereye ait olduğunu siyasi anlamda, coğrafya anlamda değil de kesinleştirmeden çok büyük sıkıntılarınız olur. Mesela hala Sırbistan'la, Makedonya'yla, Karadağ'ın Rusya'ya mı daha yakın, Avrupa'ya mı daha yakın olduğunu tartışıyoruz mesela bugün. Ki biliyoruz Sırbistan bu sene müzakerelere başlıyor Avrupa Birliği ile. Karadağ neredeyse üye olacak Avrupa Birliği'ne. Makedonya 2004 yılından bu yana üye olmuş gibi hareket ediyor Avrupa Birliği'yle. Hani bu kadar stratejik NATO ve Avrupa Birliği politikası, şapkası altında olan bu coğrafyanın hala Rusya'ya mı yakın değil mi tartışması yapılabiliyorsa demek ki bir şeyler var bu coğrafyada. Makedonya balacı ülke olsa da oynanan oyun büyüktü. Helalik bu oyunda iktidar partiyası geri adım atmağa məcbur oldu. Növbəti seçkilərdən sonra bu ölkənin müqəddəratı yenidən həll olunacaq. Onlar ya Avropa İttifaqının müəyyənləşdirdiyi xətlə getməlidirlər, ya da özlərinin. Bu xəttin ya siyasi yolla, ya da qanla müəyyənləşdiriləcəyini isə bir çoxları istisna etmir. Çünki qan Balkanlardan heç vaxt əksik olmayıb. Növbəti proqramda görüşənədək sağ olun, salamat qalın.